Oort buludu. Güneş sistemimizin hüdutlarından kenarda neler var? Bu, astronomların hele de cevap aktardığı suallardan biridir. Bugün ise gelin Güneş sistemimizden ve Kuiper kuşağından hayli kenarda yerleşen bölge barında danışaq. Biz Oort buludunu müzakir edeceğiz. Oort buludu Kuiper kuşağından hayli kenarda 4000 buzlu göy cisimlerden ve küçük zerrecilerden ibaret olduğu deyilen bir bölgede. Bu sahe adeten Güneş sisteminin en kenar hissesinde yerleşen, özünde buzlu obyektleri ihtiva eden büyük bir kabuk kimi təsvir edilir. Oort buludunun adı kosmosda belə bir bölgenin mövcudluğunu ilk defa təklif eden astronom John Oort'un adıyla bağlıdır. O bu bölgeni bu kadar kometler hardan gelirler sualına cevap aktararken keşf etmişdi. Oort buludu cazibə qanunlarına tabidir. Alimler düşünür ki, Oort buludundaki zerreciler Güneş sistemi yaranan zaman Güneşi ve planetleri meydana getiren materyal ve tullantıların kalıqlarıdır. En çok kabul edilen nəzəriyyə odur ki, Oort buluduna daxil olan materiallar keçmişdə Güneşin bir hissəsini meydana getirip, diğer planetler meydana geldikcə və böyüdükcə, bu zərrəciklər planetlerin meydana gələndə Güneş sisteminin cazibə qüvvəsində baş verən dəyişikliklər nəticəsində Güneşdən daha da uzaqlaşdılar. Alimler hesab edir ki, Oort buludundaki bu zərrəciklere yaxınlığından keçən ulduzlar nebulalara görə, eləcə də süd yolunda baş verən ulduzlararası hadiseler nəticəsində asanlıqla pozuldu. Bu fəaliyyətlər onları komet kimi günəşə doğru göndərərək Oort buludundakı buzlu materialları dağıtmağa meyil edir. Hesablamalara əsasən, Oort buludu günəşdən təxminən 2000 astronomik vahiddə yerləşir. Qeyd edək ki, bir astronomik vahid dünyadan günəşə qədər olan məsafəni, yəni 149.598.000 kilometrli məsafəni bildirir. Oort buludunda təqribən 2 trilyon göy cismi olduğu təxmin edilir. 2003-cü ildə Sedna planeti kəşf edildi. Alimler onu daxili Oort buludunun bir hissəsi hesab edirlər. Hələ ki, nəzəriyyələrə əsaslansalar da, alimler Güneş sistemi yaxınlığındakı fenomenleri aşkarlamaq sahəsində öz işlerini devam etdirirlər. Bəlkə də gələcəkdə Oort buludunun mövcudluğunu təsdiq etmək üçün ora kosmik missiyalarda göndərəcəklər.